Salam əziz müəllimlər, mən Ayşə Bayramlı. Bugün sizlərə 5 aprel tarixində keçirilən sınavımızın izahını verəcəm. İlk növbədə isə bir məlumatı da diqqətinizə çatdırmaq istəyirəm. Aprel ayı üzrə ikinci qrupla fəaliyyətə başlayacağıq. Qrup həm əyani formada, həm də onlayn formada açılacaq. Əyani formada 28 metro stansiyası yaxınlığında olacaq. Onlayn formada da axşam saatlarına təsadüf edir ki, hər kəs üçün əlçatan olsun. Dərslərimiz interaktivdir. Artıq testlərimdən də nümunələr görmüsünüz. Bu tərz və bundan daha çətin və asan tipli testləri, hər birinin situasiyası, məntiq ardıcılıq, hər birini biz dərs prosesimizdə işləyirik, mənimsəyirik. Eyni zamanda dərslərimizdə biz hər bir müəllimə fərdi yanaşır, sual-cavab edirik. Yəni dərsi tam dərs prosesində möhkəmləndirməyə dəstək oluruq. Dərslər haqqında ətraflı məlumat üçün isə yenə də yaza bilərsiniz və bu haqda mən sizə geniş məlumat verəcəm. Əlavə olaraq vurğulamaq istəyirəm ki, əgər mənim sınaq qrupumda iştirak etmişsinizsə və bu sınaq nəticəsi, burada sizin sınaq nəticəniz varsa, eyni zamanda aprel üzrə açılan ikinci qrupumda, yəni 15-dən 20-sindən sonra açılacaq qrupdur bu. Bu qrupda isə sizlərə endirim olacaq. Əgər sınaq qrupundan gəlirsinizsə, bu zaman aprel qrupuna endirimli qiymətlə də qoşula bilərsiniz. İndi isə gəlin sınağımızın izahına baxaq. Deməli, birinci testimiz elə kurikulum standartlarına uyğun olan doğru, yanlış tipli testdir. Gəlin bu testin izahına baxaq. Deməli, bu tipli testlərdə biz bilirik ki, mütləq ki, uyğunluq qorunmalıdır. Yəni, birinci tərəflə ikinci tərəfdə uyğunluq gözlənilməlidir. Plusa plus, mənfiyə mənfi olmalıdır. İndi gəlin baxaq. Deyir ki, uşaqların sərbəst şəkildə öyrənməsi üçün müxtəlif zonalar yaratmışdır. Biz zona sözünü həmişə görmüşük Vygotsky'də. Ona görə qarışdıra bilərik ki, bu Vygotsky nəzəriyyəsi ola bilər. Amma deyir ki, sərbəst şəkildə öyrənməsi üçün zonalar, yəni uşağın sərbəstliyi varsa, orada Vygotsky yoxdur artıq. Və sərbəst necə? Məsələn, bir kosmik zona yaradır uşaqlar üçün və uşaqlar həmin kosmik zonaya aid, belə deyək də, olan hadisələri gəlir orada öyrənir. Bu, həqiqətən də Montessori yanaşmasında var. Ona görə bu plusdur, eyni zamanda qarşı tərəfdə plusdur. Növbəti deyir ki, uşaqlar 4 yaşına kimi riyaziyyat öyrətməməli, sadə riyazi anlayışlar öyrətməlidir. Waldorf deyil, çünki Waldorf deyir ki, 7 yaşa kimi riyaziyyat öyrətmə və ümumiyyətlə təlimlə yorma uşağı deyirdi. Bu elə Montessori yanaşmasıdır, çünki 4 yaşına kimi riyaziyyat yox, sadə riyazi anlayışlar sens motor zona, sensor tərbiyə məşğələsi adı altında keçirilirdi. Ona görə bu yanlışdır. Burada isə yəni Waldorfa uyğun deyil. Ona görə biz bu uyğunluğu götürmürük. Yəni bu uyğun olmayan bir fikirdir. Ona görə biz buna baxmırıq. İkinciyə baxırıq. Deyir, uşaqda mənəvi dəyərlər, humanist ideyalar aşılanmalıdır. Harada ki, mənəviyyat, humanizm varsa, deməli orada Waldorf nəzəriyyəsi var. Burada isə Emiliya yazdığı üçün biz bunu da yenə uyğunsuz götürürük. Növbəti olaraq deyir ki, uşaqlar üçün istər fərdi, istərsə qrupla eləşə biləcəyi, öyrənəcəyi masalar yerləşir. Bəli, Montessori mühitində sərbəstlik var. Yəni, istəsə uşaq sərbəstdə eləşib öyrənə bilər, istəsə isə qrup halında da eləşərək öyrənə bilərdi. Bu Montessoriya aiddir və biz 4-ü uyğun götürürük. 5-ci deyir ki, ətraf aləmə qarşı uşaqlarda qayğı formalaşmalıdır. Əgər qayğı varsa, sevinc varsa, humanist dəyərlər, azadlıq, bu tipli sözlər görürüksə, bəli, bu Waldorf yanaşmasına aid idi. Deməli, burada bizim doğru olanlarımız, yəni doğru olanlar deyəndə fikirlərin uyğun olduğu variantlar 1, 4, 5, yəni Y variantı oldu. Gəlin ikinci testimizə baxaq. Deyir ki, tərbiyəçi uşaqlara prosedurları öyrədir. İlk vaxtlar uşaqlar qrup prosedurlarını həvəsləməlidirlər. Bir müddət sonra isə uşaq proseduru yerinə yetirmir. Tərbiyəçi bu halda nə etməlidir? Bəzi burada rəğbətləndirməli və proseduru öyrətməlidir. Ümumiyyətlə, prosedur prosesində rəğbətləndirmə, cəzalandırma yox idi. Ona görə A-nı götürə bilmərik. Deyir ki, uşaqları cəzalandırmalı və prosedurlara yenidən əməl olunmalıdır. Prosedur prosesində cəzalandırmaq da yoxdur. Deyir ki, prosedurları yerinə yetirməsi üçün israrlı olmalıdır. D-də deyir, məşq etməlidir. Y-də də deyir ki, proseduru uşaqlara yenidən öyrətməlidir. Baxın, deyir ki, tərbiyəçi uşaqlara proseduru öyrədir. Yəni, deməli ki, öyrədib artıq. Onu yenidən öyrətməyə ehtiyac yoxdur. Uşaq proseduru bilir, bilə-bilə pozur. Bunun səbəbi nədir? Çünki öyrəndiyi proseduru məşq etməyiblər artıq. Ona görə bu məşq edilməli idi. Prosedurun ardıcılığı belədir. Prosedur birinci öyrədilir, sonra məşq etdirilir, sonra isə israrlı olmaq lazım idi. Elə burada da öyrədilmişdi, amma məşq edilmədiyi üçün uşaqlar proseduru əməl etmirdilər. Ona görə də biz burada D variantını götürdük.
Üçüncü test deyir ki, kitabdakı şəkillərə reaksiya verir. Verilən fikir hansı məzmun xəttinə aiddir? Məzmun xətti dedikdə, yəni bizim inkişaf sahələrimiz nəzərdə tutulur və bunu bəlkə də 90% müəllim idrakin inkişafı götürüb. Çünki kitabda şəkil var buna görə. Amma baxın, burada müəllimlər kitabdakı şəklə reaksiya verir. Yəni reaksiya varsa, deməli bu körpələr qrupudur. Kiçik uşaqlardır. 1-2 yaşı var bu uşaqların. Reaksiya verirlər çünki. Amma burada estetik yaradıcı inkişaf sahəsi olacaq. Nəyə görə? Çünki sujetdə rollu oyunlar oynaya bilmir deyə uşaq sadəcə onu reaksiyasından ifadə edə bilirdi buna görə. Növbəti dördüncüyə baxaraq, dördüncü əsasən uyğunluqdur. Yəni burada da uyğunluq qorunmalıdır. Deyir ki, layihəlıq sosial şəbəkədə paylaşımda müəssisənin qaydasına uyğun şəkildə olmalıdır. Bəli, siz elə sosial şəbəkədə elə paylaşım etməlisiniz ki, bu sizin müəssisənizə xələl gətirməsin. Bu həqiqətən də loyallıqdır, uyğunluq elə budur. B-yə baxaraq deyir ki, loyallıq kütləvi informasiya vasitəsilə müəllim adını uca tutmaq. Baxın, sosial şəbəkədə paylaşım edirəm, elə paylaşım edəm ki, müəssisəmə xələl gəlmir. Bu başqa şeydir, bu loyallıqdır. Bir də var ki, mən kütləvi informasiya vasitəsilə müəllim adını, yəni ictimai etimad qazanıram bütün müəllimlərin adına. Bu ictimai etimaddır, bu loyallıq deyil. Mədəni davranış hər hansı bir müəssisə haqqında tənqidi fikirlərdən çəkinməlidir. Tənqidi fikirdən çəkinmək yenə də loyallıqdır, çünki xələl gəlməsin. Vicdanlı uşağı cinsi dininə görə fərqləndirməməlidir. Bu isə qərəzsizlikdir, çünki uşaqlar arasında fərq qoymaq olmazdı. Azərbaycan Respublikası tərəfindən müəyyən olunmuş vəzifələr yerinə yetirmək vəzifə varsa, bu da peşəkarlıq fərdi məsuliyyətdir. Qanun aliliyi ola bilməzdir. Elə burada A variantı doğru olacaq. 5-ci deyir ki, verilən fikirlərdən biri yanlışdır. Müəllim təhsil alanlara münasibətdə qarşılıqlı hörmətə əsaslanan ünsiyyət tərzini seçməlidir. Bəli, uşaqlar kiçik ola bilər, amma onlara hörmət edilməlidir. A variantı doğrudur, amma biz sizlə yanlış axtarırıq. A-nı silirik. B variantı, müəllim özünə, təhsil alanlara qarşı tələbkar olmamalı, müsbət və mehriban olmalıdır. Bəli, müəllim müsbət mehriban olmalıdır, amma tələbkar olmasa, bəs uşaq ona məşğələdə cavab verməz, onun dediklərini yerinə yetirməz. Ona görə tələbkar olmağı bacarmalıdır, amma bunu müsbət bir mühitdə qurmağı bacarmalıdır. B variantı yanlışdır. Yəni bizə də yanlış lazım idi, elə bunu götürürük. Müəllim təmkinli davranmalı, hər bir vəziyyətdə özünü əl almağı bacarmalıdır. Bəli, müəllim elə davranmalıdır. Ola bilər çətin situasiyalar yaşasın, amma yenə də özünü ala bilməlidir. Müəllim təhsil alanlara müsbət keyfiyyətlər formalaşmasına, inkişafına təkan verəcək müasir texnologiya və strategiyadan istifadə etməyi bacarmalıdır. Bəli, müasir dövrümüz artıq texnologiya tələb edir, bunu da bacarmalıdır. Eyni zamanda müəllim təhsil alanlara qarşı xeyirxah, ədalətli, onlara qarşı haqsızlığa yol verdikdə səhvini etiraf etməyi bacarmalı, onun nəticəsini aradan qaldırmağa çalışmalıdır. Bəli, bu da doğru variant idi. Burada yanlış variantımız tələbkar olmaması idi. Əslində tələbkar olmalıdır. 6-cı testimizə gəlirik. Doğru və yanlış tiplidir və eyni zamanda hüquq vəzifədən aid bir testdir. Yenə də qaydanı xatırlayırıq. Doğrunun altında ancaq üstəgəlləri götürməliyik, yanlışın altında da ancaq minusları götürməliyik. Gəlin baxaq. Deməli, burada deyir ki, təhsil alanların hüququ, yəni uşağın hüququ, təhlükəsiz normal iş şəraitindən təmin olunmaq. Yəni uşağın iş şəraiti nə üçün lazımdır? Deməli, bu yanlış bir fikirdir. Sonra təhsil alanların vəzifəsi, şərəf və ləyaqətinə hörmət yanaşmasını tələb etmək. Bu onun hüququdur. Yəni vəzifə daha doğrusu bizdən alacaqlarıdır. Hüquq isə bizim alacağımızdır. Yəni şərəfimə, ləyaqətimə, hörmətinə yanaşılması mənim tələb etdiyimdir. Məndən tələb edilən yox. 2 də yanlışdır. Valideynin hüququ məktəbdə təhsil sahəsində dövlət siyasətinin həyata keçirməsində iştirak etmək. Bu tərbiyəçi müəllimin vəzifəsidir, çünki valideyn burada gəlib dövlət siyasəti həyata keçirmir. Sonra təhsil verənin vəzifəsi, yəni müəllimin vəzifəsi deyir ki, dövlət təhsil standartına uyğun olaraq təhsil alanlara zəruri bilik və həyati bacarıqları yiyələnməsini təmin etmək. Bəli, bu müəllimin vəzifəsidir, çünki burada yəni həqiqətən də təhsil alanlara zəruri bilik, bacarıq aşılamalı idi. Ona görə də 4-ü biz doğru götürürük. Bir də müəllimlər burada ikinci testdə burada texniki səhv düşübdür. Təhsil alan yazıbdır. Əslində burada təhsil verəndir. Yəni təhsil alan da yazsa, təhsil verəndə versə, onsuz da test səhvdir. Yəni ikincini götürə bilmərik. Amma yəni orada texniki bir səhv düşübdür. Təhsil alan yerinə təhsil verən olmalı idi. 5-ciyə baxırıq. Deyir ki, valideynin vəzifəsi. Övladının qəyyumluğunda olan şəxsin erkən yaşdan fiziki, əxlaqi və intellektual inkişafına şərait yaratmaq. Bəli, valideyn erkən yaşdan uşağını hərtərəfli inkişaf etdirməlidir. Bu da doğrudur. Doğru olduğu üçün biz bunları götürdük. Deməli, mən bunları dairəyə də aldım ki, burada testlər çoxdur, sonra onları asanlıqla götürə bilək. Deməli, buradan sadəcə 4-ü 5-ə götürmüşük. İndi isə davam edirik yanlışlarla. İndi bu tərəfdə bizə ancaq yanlışlar lazım olacaq.
Deyir ki, təhsil verən vəzifəsi övladının Azərbaycan xalqının adət-ənənələrinə, mənəvi dəyərlərinə, Azərbaycançılıq, ana dilinə qarşı hörmət və məhəbbət ruhunda tərbiyə etmək. Bu övladının deyir. Övladdırsa, deməli bu təhsil verən deyil artıq. Bu valideyndir. Ona görə bu yanlışdır. Amma bizə də yanlış lazım idi deyə mən altında götürürəm burada. Növbəti valideynin vəzifəsi övladı üçün məktəbdə təhsil müəssisəsi seçmək. Valideynin bu hüququdur ki, istədiyi müəssisəni seçə bilərdi. Ona görə 7-də götürürəm, çünki yanlışdır. Yanlışa yanlış olduqda biz bunu götürürük. Təhsil verənin vəzifəsi ixtisasını artırmaq üçün, peşəkarlıq səviyyəsini yüksəltmək üçün attestasiyadan keçmək. Bəli, bu həqiqətən də vəzifəsidir. Çünki attestasiya, yəni sertifikasiyadan müəllimlər keçməlidir. Bu doğru fikirdir. Amma səhv yerdə dayanıb, yanlışın evində dayanıb, ona görə götürmürük. 9. Təhsil verənin vəzifəsi təhsil prosesinin təşkil və idarə olunmasına, təhsil layihəsində iştirak etmək, idarəetmənin təkmilləşdirilməsi ilə bağlı təkliflər sürmək. Bu təhsil verənin hüququdur. Yəni istəsə hər hansı bir layihədə iştirak edə bilərdi. Ona görə bu yanlış bir fikir idi və biz bunu doğru götürürük. Təhsil verənin hüququ təhsil prosesinin tətbiq olunan forma və metodları seçmək. Bəli, müəllimin hüququdur ki, orada forma metod seçə bilsin. Bu da doğru idi. Doğru olsa da yanlışın evində idi. Deməli, buradan da biz 6, 7 və 9-u seçdik, çünki onlar yanlış idi. 4, 5, 6, 7, 9 isə C variantında idi. Növbəti keçirik. Uşaqların xəyali obrazları canlandırması hansı oyun zamanı baş verir? Buradakı xəyali sözü tez bizi çaşdırır ki, bu simvolik oyundur. Amma mən demişdim ki, xəyali sözü həm simvolikdə, həm də sujetdə də var. Əgər orada obraz görürsünüzsə, bu olacaq sujetdə rollu oyunlar. İndi burada da obraz deyir. Yəni, müəyyən bir obrazı canlandırır. Əşya olsa, hadisə olsa, orada olardı simvolik oyun. Ona görə bu D variantı olacaq. Aha, 8. 8-də isə verilən fikirlərdən biri doğru deyil. Yəni, biz doğru olmayan, yəni yanlış olanı axtarırıq. Deyir ki, dəyərləndirmə uşaqların inkişaf etdirmək üçün aparılır. Bəli, həqiqətən də dəyərləndirmə inkişaf xarakteri daşıyır. Məktəbdə təhsil müəssisəsində 3 cür dəyərləndirmə var. Bəli, diaqnostik, inkişafi izləmə və yekun hesabat doğrudur. Dəyərləndirmə zamanı uşaqları müqayisə etmək olmaz. Bəli, uşaqları bir-birinə müqayisə etmirik, yalnız özü ilə müqayisə etmək olar. Bu günü, dünəni və s. Dəyərləndirmə çox funksiyalı olmalıdır. Bəli, fizikdən sosiala kimi dəyərləndirməliyik. Dəyərləndirmə birinci növbədə uşağın zəif hissəsini tapmağa yönəlməli və uşağı inkişaf etdirməlidir. Baxın, birinci növbədə zəif deyil. Əvvəlki belə deyək, dövr olsaydı, bəli, zəif tərəfi tapırdılar və onu inkişaf etdirirlər. Amma müasir dövrümüzdə birinci növbədə potensial və güclü tərəf tapılır, o daha çox inkişaf etdirilir. Zəif də inkişaf etdirilir. Amma birinci növbədə zəif yox, güclü olmalı idi. Sonra 9-cu sual sadədir, biri perspektiv plana aid deyil. Biz bilirik ki, mövzu var, standart, resurs, tarix bunlar olsa da məqsəd yalnız cari planda olurdu. 10-cu deyir ki, biri dəstəkləyici mühitə aid deyil. Uşaqların təlim ala biləcəyi binanın olması. Bina bu dəstəkləyici mühitdir. Uşağın öyrənməsi üçün sağlam psixoloji mühit varsa, bu da dəstəkləyici mühitdir. Uşaq üçün təhlükəsizlik şəraitin olması, bu da dəstəkləyici mühitdir. Uşaqların inkişafı üçün həm daxili, həm də xarici mühitin olması, daxili və xarici mühit dedikdə bu inkişaf etdirici mühit sayılır, dəstəkləyici mühit sayılmır. D variantı burada aid olmayandır. Uşağın inkişafı üçün maddi texniki bazı, yəni əşyaların olması, bəli, bu da dəstəkləyici mühit idi. Burada D variantı yanlış oldu. Deyir ki, bu iş üsulu vasitəsilə uşaqlar həm hərəki, həm də idraki fəallığı formalaşır. Baxın, burada həm hərəki var, həm də idraki fəallığı var. Bəlkə də çoxsu yadda didaktik götürüb bunu. Amma burada hərəki də deyir. Hərəki fəallıq varsa, deməli didaktik elementli mütəhərrik oyunlardır. Hansı ki, bu yeni çərçivədə yeni əlavə olunmuş məlumatlardan biri idi. Çünki testlərimiz yeni çərçivə əsasında tərtib olunub. 12-ci deyir ki, uşaqlar qrup otağını necə təmiz saxlaya bilərik? Uşaqlar fikir söyləmək üçün məhdud bir vaxt verilir və hər bir fikir qiymətlidir. Heç bir kəsin fikri tənqid olunmurdu. Verilən fikir hansı iş üsuluna aiddir? Baxın, uşaqlar qrup otağını necə təmiz saxlayaq? Başlayır uşaqlar öz fikirlərini söyləməyə. Buna niyə məhdud vaxt verilir? Çünki hər bir sualın, hər bir şeyin müəyyən bir vaxtı olmalı, yoxsa uzanıb gedəcək və gün rejimi pozula bilərdi. Sonra isə heç kəsin fikri tənqid olunmurdusa, deməli bu nə olacaq? Əqli hücum. Çünki əqli hücumda heç kəsin fikri tənqid olunmurdu. Növbəti 13-cü deyir, verilənlərdən biri sosial, emosional və davranış çətinliyi olan uşaqlarla işləyən zaman müəllimin edə biləcəkləri sırasında verilə bilməz. Baxın, burada nəyi soruşur sizdən? Sosial, emosional və davranış. Deməli, testdə bizim axtaracağımız davranışla bağlı olmalıdır.
Davranışı idarə etmək üçün fərdi təlim. Bəli, davranışa görədir, bu doğrudur. Bütün uşaqlar üçün yararlı sinif otağını qurmaq, mühiti qurmaq, bəli. Məşğələdən sonra davranışdan narazı qaldığınız uşaqlarla fərdi görüşmək və arzu olunan davranışda onu müzakirə etmək doğrudur. Təsirli cəza vasitələrindən istifadə etmək və mükafat verməmək, bəli, dəfələrlə əgər pozulursa biz bunu da edə bilirik. Çünki qayda, prosedur, gözlənti daha doğrusu qaydalar pozulanda cəzalandırmaq olurdu. Amma indi deyəcəksiniz ki, burada niyə qayda dediniz? Çünki davranış varsa orada qayda, prosedur, gözlənti var. Öyrənmə bacarığı və müstəqil öyrənməyə təşviq etmək. Baxın, burada sizdən soruşur davranış, öyrənmə prosesi başqa şeydir, müstəqil öyrənmə tamamilə başqa bir şeydir. Niyə biz bunları davranış kimi götürək ki? Sonra gəldik 14-cüyə. Differensial təlim haqqında deyilən fikirlərdən biri yanlışdır. Baxın, burada bizdən differensiallıq prinsip olaraq istəmir. Yəni, ümumiyyətlə, təlim kimi soruşur bizdən. Və biz yanlış axtarırıq. Deməli, burada deyir ki, differensial təlimin əhəmiyyətli hesab olunan məzmun müxtəlif öyrənmə və düşüncə tərzinə malik olan uşaqlara öyrətmək və mənimsəni təmin etmək üçün tətbiq olunan metoddur. Bəli, differensial təlim müxtəlif öyrənmə tərzlərini izah edir. Müxtəlif yanaşırdı. Ona görə A variantı doğrudur. B-də deyir ki, təlimin differensiallaşması bütün uşaqların eyni olduğunu zənn edərək bütün sinifə ənənəvi təlimi vəzinə konkret uşağın və ya da kiçik qrupun təlim ehtiyaclarına diqqət yetirməkdir. Bu doğru bir fikirdir. Bu nə demək istəyir? Bəzən müəllimlər bunu səhv götürürlər. Yəni, həqiqətən də bütün uşaqlar eyni deyil. Biz onlara eyni yanaşa bilmərik. Amma ənənəvidə isə eyni yanaşılırdı. Bəs deyirsiniz konkret uşaq və kiçik qrup. Baxın, bir uşağın fərdi bir müxtəlifliyi ola bilər. Eyni zamanda bir qrup uşaqda da məsələn, deyək ki, biri də cüt istəyir, digəri də cüt istəyir, digər uşaqda. Biz üçünü birləşdirib, məsələn, cüt kimi deyə bilərik. Üçünü deyəndə, məsələn, 2-2 cütlər etmək olar. Məsələn, biri deyir ki, mən fərdi işləmək istəyirəm, onu məsələn qoymaq olar fərdi. Digər uşaq da fərdi istəyir, onu da qoyuruq fərdi. Yəni, burada tək və ya da qrup halında uşaqların maraqlarına uyğun şəkildə yerləşdirə bilərik. Bunu deyir. Bu da doğrudur. Təlimin differensiallaşdırılması təlim prosesindən cəlb edilmiş uşaqların ehtiyaclarını cari qiymətləndirilməsinə irəli gəlir. Müəllimlər uşaqların ehtiyaclarını bildikdə təlim daha da səmərəli olur. Bəli. Həqiqətən də biz uşaqların differensial yanaşırıqsa, onların qiymətləndirəndə biz bilirik ki, artıq onların nəyə ehtiyacları var, bunu da daha da səmərəli şəkildə təşkil edə bilirik. D variantı deyir ki, uşaqların fərdi maraqlarına əsaslanan eyni variantlarla təmin etməklə fəaliyyət təşkil etmək mümkündür. Hər bir fəaliyyətdə də müəllim tərəfindən dəstək verilir, yaxud uşaqlar bir-birinə dəstək verə bilər. Baxın, differensiallıq nəyi sevmirdi? Eyniliyi. Niyə görə eyni variantlar? Axı, hər kəs eyni deyil qrupda. Ona görə eynilik kimi yanaşa bilmərik. D variantı yanlışdır. Y də doğrudur, çünki deyir ki, qiymətləndirmə metodları geniş şəkildə istifadə olunur. Doğrudur. Qrupda bütün uşaqlar təlimə cəlb olması, iştiraki nailiyyət əldə etməsi üçün müxtəlif təlim üsulları var. Baxın, yeni görürsünüz, müxtəlif təlim üsulundan hər kəsi öyrətməyə nail oldu. 15. Hansı variant akkomodasiyaya aiddir? Akkomodasiya dedikdə ümumiyyətlə, gəlin elə variantlar təhlil edək. Canlı və cansız fərqləndirə bilmirsə, bu animizmdir. Əvvəl öyrəndiyindən yeni öyrəndiyi informasiyasına əlaqə qura bilmirsə, bu assimilyasiyadır. Uşaqlar suallara məntiqsiz cavablar verirsə, sinkretizmdir. Uşaqlar yeni öyrəndiyi ilə əvvəl öyrəndiyini əlaqələndirə bilirsə, akkomodasiyadır. Yəni, əvvəl öyrəndiyindən yeni öyrəndiyini fərqləndirir. Mərkəzdə özünü görürsə, egosentrizm olacaq. 16-cı. Oyun vasitəsilə uyğunluğu müəyyən edirik. Burada deyir ki, oyun vasitəsilə uşaqların evində və ətrafda olub keçənləri görür, düşünməyə və müstəqil qərar verməyə öyrənilir. Bəli, həqiqətən də uşaqlar oyun vasitəsindən qərar verə bilirlər. Bu doğru bir fikirdir və doğrunun qarşısındadır. Oyun vasitəsilə uşaqlar xoşbəxt olur və həyatını oyuna bəzədərək rahatlaşırlar. Bəli, bu doğru fikirdir, amma qarşısında yanlış yazıldığı üçün biz ikini götürməyəcəyik. Uşaqlar öyrəndiklərini oyunla möhkəmləndirirlər. Bu da doğru bir fikirdir. Ona görə 3-ü də götürürük. Uşaq özlərinə edilməsi istədikləri və ya da edilməsindən qorxduqları şeyləri oyunda canlandırırlar. Bəli, bu da doğrudur. Bu isə yanlış demişdi. Ona görə də biz bunu götürmədik. Burada isə 1 ilə 3-ü götürəcəyik. Yəni, A variantı olacaq. Növbəti 17-ci. Baxın, şəkil əsasındadır. Şəkili böyüdürəm ki, daha da dəqiqliyinə görə bilək. Bəli, burada rəsm edirlər uşaqlar və s. İndi gəlin baxaq görək burada nə deyir. Bu prosesdə yaradıcılıq inkişaf edir. Uşaqlar rəsm edirsə, deməli yaradıcılıq inkişaf edəcək. Tərbiyəçi uşaqlara differensial yanaşır, fikir verin. Hələ orada müxtəlif işlə məşğuldur, doğrudur. Uşaqlara qeyri-ənənəvi rəsm texnikasından istifadə olunub. Qeyri-ənənəvi deyəndə pointalizmdir, monotipiyadır, sonra ştampikdir. Baxın, burada belə bir şeylər yox idi. Ona görə də qeyri-ənənəvi rəsm texnikası burada yoxdur. C yanlışdır. Bəli, şəxsiyyət önümlü olacaq, çünki orada psixomotor var. Ona görə kiçik motorikada inkişaf edirsə, bəli, doğrudur. Verilən fikir haqqında doğrunu axtarırıq. Yəni, bu da biz doğru axtarırıq. Gəlin görək şəkildə nə görürsünüz. Baxın, şəkildə müəllim istəyir məşğələ keçsin, amma uşaqlar onu dinləmirlər və uşaqlar orada səs-küy salır. Müəllim də effektiv şəkildə məşğələsini keçə bilmir. Deməli, burada doğru fikir nə ola bilər?
Deyir ki, burada tərbiyəçi müəllim motivasiyanı qura bilməyib. Baxın, qrupda o qədər uşaqlar belə deyək də, davranış qaydaları yoxdur ki, yəni müəllim orada motivasiya qursaydı da belə gözə görünməyəcəkdi. A variantı yanlışdır. Deyir ki, bu qrup reaktiv yanaşmanın tətbiq olunduğu qrupdur. Bəli, əgər müəllim əvvəlcədən burada qrup qaydası, proseduru və gözləntisi qoysaydı, bu qrupda belə bir vəziyyət olmazdı. Deməli, həqiqətən də bu reaktiv qrupdur. Bu doğrudur. Cəza vermək lazımdır. Qaydalar yoxdursa cəza verməyin bir mənası yoxdur. Proaktiv yanaşmada əksinə qaydası olan qrup belə olmur. Məşğələ keyfiyyətli qurmaq olar, əksinə burada artıq məşğələ deyə bir şey qalmayıb. Elə B variantı burada doğru olacaq. Verilən məqsəd nümunələrindən biri yanlışdır. Nümunəvi dost hekayəsinin məzmununa dair suallara cavab verir, doğrudur. Hekayədəki qəhrəmanların hərəkətlərini dəyərləndirir və öz hərəkətlərinə nümunələr təqdim edir, doğrudur. Hekayədə baş verən hadisəni danışır, bu da doğru fikirdir. Hekayəyə aid əlamət bildirən sözlər deyə bilir, bilir, bacarır, qismən tipli sözlər bu artıq ölçür, ölçməkdə meyarda olurdu. Ona görə də yanlışdır. Hekayədəki qəhrəmanların keyfiyyətlərini sadalayır, bəli, doğrudur. 20-ciyə baxaq. 20-ci şəkildə nə görürük? Müəllim uşaqlara nağıl danışır, hətta özü də o geyimi geyinib. Və burada nağıl danışır uşaqlara. Deyir ki, tərbiyəçi birinci növbədə biz yanlış axtarırıq burada. Tərbiyəçi deyir, birinci növbədə uşaqları düzgün dinləmə bacarıq formalaşdırma, sonra nəql etmə. Bəli, uşaqlar düzgün dinləsinlər ki, sonra onu nəql edə bilsinlər. Bu doğrudur. Deyir ki, idrak məzmun xəttinin birinci əsas standartına aid məşğələdir. İdrakin birinci əsas standartı ətraf aləm haqqındadır. Burada isə tərbiyəçi müəllim uşaqlara nağıl danışır. Nağıl danışmaq isə bədii təfəkkürə aiddir. Bədii təfəkkür isə 2-2-də, yəni nitqlə bağlıdır. Nitqi dinləyir, anlayır. Ona görə də B variantı yanlışdır. Birinci deyil. Bu məşğələdə illüstrasiya birinci göstərilməməlidir. Bəli, birincidə illüstrasiyanı göstərəndə uşağın fikri qalır illüstrasiyada, sonra müəllimi dinləmir. Kitablara qayğı kiçik yaşlardan uşaqlarda formalaşmaya başlayır. Bəli, kiçik yaşlardan artıq kitaba qayğı müəyyən qədər formalaşır. Birinci növbədə tərbiyəçinin nitqi vacibdir. Bəli, uşaqları cəlb etməlidir ki, uşaqlar da onu dinləsin. Növbəti gəldik 21-ə. Psixoloji, məntiqi və xronoloji ardıcıllıq haqqında bir testdir. Deyir ki, uyğunluğu müəyyən, yəni bizə doğru fikir lazımdır. Müəllim ətraf aləm məşğələsində bitkiləri öyrədir. Sonra ikinci məşğələsində də yenə bitkilərə rəsm çəkir. Baxın, yəni bu həftə deməli bizim mövzumuz nədir? Bitkilər. Məntiqi cəhətdən bir-birindən əlaqə var. Burada isə psixoloji ardıcıllıq deyir, bu yanlışdır. Müəllim ətraf aləm məşğələsini ilin əvvəlində öyrəndikləri mövzuları yazır. Bu zaman birinci heyvanlara aid məşğələ seçir. Burada məntiq ardıcıllıq. Baxın, birinci sadədən mürəkkəbə getməliyik və birbaşa heyvanla başlaya bilməliyik. Özü ilə başlamalıyıq, mənim ailəm, bu tərz mövzularına. Deməli, bu yanlışdır. Burada məntiqi ardıcıllıq yoxdur. Burada əksinə psixoloji ardıcıllıq olmalı idi. Bu da yanlışdır. Müəllim yaz fəslində uşaqlara bədii təfəkkür keçir. Uşaqlara əzbərləmə bacarığını inkişaf etdirmək üçün payız şeirini öyrədir. Baxın, yazda payız şeirini necə öyrədə bilər? Yazda yaza aid şeylər öyrətmək lazımdır. Ona görə də burada da olacaq xronoloji ardıcıllığın pozulması. Amma qarşıda psixoloji yazılıb. Deməli, bu da yanlışdır. Müəllim uşaqlara ətraf aləm tanışlıq məşğələsinə aid mövzu keçir. Bədii təfəkkür məşğələsində isə bala ayı hardadır nağılını. Baxın, bala ayı deyirsə, deməli bunun da anası var. Burada da ailə mövzusudur. Deməli, bugün ailə, bu həftə ailə mövzusu gedir. Ona görə də burada nə olacaq? Məntiqi ardıcıllıq həqiqətən də qorunub. Müəllim təsvir fəaliyyət zamanı qələm tuta bilməyən uşağa rəsm çəkməsini istəyir. Burada isə xronoloji ardıcıllıq, tarix yoxdur. Ona görə bu da yanlış idi. Sonra, həndəsi fiqurların adlandırılması hansı yaş qrupuna aiddir? Əgər iki oxşar əşyanı seçirsə, birinci körpələr qrupudur. Dairə və əşyaları adlandırırsa, ikinci körpələr qrupudur. Həndəsi fiqurun adlandırılması 3-4 yaşa aiddir. Həndəsi fiqurların fərqləndirilməsi 4-5, qruplaşdırılması isə məktəbə hazırlıq qrupuna aiddir. Kitab köşəsi haqqında deyilən fikirlərdən biri yanlışdır. Bizə lazımdır burada yanlış. Deyir ki, kitab köşəsi yerləşdirən kitablar ancaq bağçanın deyil, uşağın sevimli kitabı ola bilər. Bəli, həqiqətən də qoya bilərlər öz sevimli kitablarını. Kitab köşəsi uşaqların inkişafında rolu böyükdür. Buna görə də hər yaş qrupunda olmalıdır. Bəli, bütün yaş qruplarında kitab köşəsi var. Düzdür, kiçik qruplarda ilin əvvəlində olmasa da, müəyyən bir vaxtdan sonra artıq orada kitab köşəsi təşkil olunurdu. Ona görə bəli, bütün qruplarda var. Kitab köşəsində kitabların qalma müddəti 2 həftə yaxud da 2 həftə yarımdan çox və ya da az ola bilməz. Baxın, 2 həftə, 2 həftə yarımdan az və çox ola bilməz. Mən demişdim, bu uşağın marağından asılıdır. Məsələn, siz kitab köşəsinə kitabları qoymusunuz 2 həftədir. Amma sizin uşaqların marağı yoxdursa, o kitabların orada qalmasının bir mənası yoxdur. Tez götürə bilərsiniz. Və ya da 2 həftə yarım bitib, amma sizin uşaqlarınız hələ də o kitablara maraqlıdırsa, bu zaman uzalda da bilərsiniz. Ona görə C variantı yanlışdır. Kitab köşəsi qapıdan uzaq, pəncərəyə yaxın yerdə qurulmalıdır. Bəli, səsdən uzaq olmalıdır. Kitab köşəsi uşağın ədəbi marağının artmasında böyük şəkildə rol oynar. Bəli, doğrudur.
Deyir ki, verilənlərdən birini portfolyoya yerləşdirmək olmaz. Ailə məlumatlarını yerləşdiririk, diaqnostik və yekun hesabatı yerləşdiririk, təsviri gündəlik qeydlər, bəli, bunlar portfolyoda yer alır. Fəaliyyət məhsulunun təhlili özü ayrı bir metoddur. Yəqin ki, bunu səhv yazan müəllimlərimiz iş nümunələrinə qarışdırıblar. Fəaliyyət məhsulu bu uşaqların gündəlik rahat sərbəst fəaliyyətlərində yerinə yetirdikləridir. Amma iş nümunəsi o məşğələlərdə yerinə yetirdikləri nümunələr idi. Biz iş nümunəsini qoyuruq, amma fəaliyyət məhsulunun təhlilini bura yerləşdirmirik. İnkişaf səviyyəsi üzrə cədvəllər, yəni meyarlar yerləşdirilərdi. Keçidlər haqqında deyilən fikirlərdən biri yanlışdır. Hansı ki, keçidlərdə bizim çərçivə sənədimizə yeni əlavə olunmuşdur. Düzdür, biz bunu əslində keçirdik məşğələləri keçdiyimiz zaman, amma yenə də yenilik kimi əlavə olunan hissələrdən biridir. Deməli, keçidlər nədir? Keçidlər ümumiyyətlə uşaqların məşğələ arasında, fəaliyyət arasında keçid baş verir. Məsələn, məşğələdən məşğələyə 10 dəqiqə fasilə olurdu bu. Deyir ki, keçidlər zamanı uşaqlar oyunu tamamlama, rahatlıq və məmnuniyyət yaranır. Düzdür. Uşaqlar özünü tənzimləmə bacarığı inkişaf edir. Doğrudur. Tərbiyəçi müəllim günün planını təşkilini təmin etmək üçün imkan yaradır. Düzdür. Şəkil və ya səsli siqnallar müəllimin vizual işarələri, səs siqnalları, əl çalmaq və s. xəbərdar edə bilər. Bəli, doğrudur. Uşaqlar oyundan məşğələyə keçməkdə çətinlik çəkirlər. Bu halda tərbiyəçi müəllim nəfəs texnikası kömək etmir. Əksinə, nəfəs texnikaları vasitəsilə keçidləri daha da yaxşı təşkil etmək olardı. Burada isə Y variantı yanlış olacaqdır. Növbəti yenə də şəkildir. Deyir, verilən şəkilə aid yanlış fikri göstərin. Bizə lazımdır burada yanlış fikir verin. Burada uşaqlar müxtəlif oyunlar oynayırlar. Bəziləri burada daha çox didaktik səciyyəli. Arxadakı da yenə eyni. Bu tərəfdəkilər isə quraşdırmaq, yəni tikinti materialları ilə oynayırlar. Deyir ki, uşaqların asudə vaxtını keçirməsi əks olunur. Bəli, həqiqətən uşaqlar müxtəlif fəaliyyətlə məşğul olurlar. Buna deyə bilərik ki, bu asudə vaxtıdır. Bəzi uşaqlar didaktik oynayırlar. Baxın, bayaq da dedim, öndə əyləşən uşaqlar didaktik oynayırlar. Quraşdırma bacarığı formalaşır bəzi uşaqlarda. Arxadakı uşaqlar orada nəysə quraşdırdıqları üçün onlarda bu bacarıqda inkişaf edirdi. Qarşıda əyləşən uşaqda idrak fəallığı formalaşır. Bəli, çünki didaktik bazal yığır ona görə. Bəzi uşaqlar sensmotor oyun oynar. Sensmotor qumla su ilə oynanan oyundur. Burada isə elə bir şey yoxdur. Yəni, baxın, heç bir şeydən istifadə olunmurdu. Buna görə də G variantı burada yanlış idi. Tərbiyəçi müəllim məşğələ prosesində zamanı uşaqlara müxtəlif həndəsi fiqur paylayır və tapşırır ki, hər kəs öz masasında olan fiqurlardan istifadə edərək sərbəst şəkildə xəyalındakı ev modelini qursun. Bu proses uşaqların bir-birinə müdaxilə etmir, hər kəs öz sürəti, bacarığı daxilində çalışır. Burada tətbiq olunan iş forması və xüsusiyyəti. Baxın, burada tərbiyəçi heç kəsə müdaxilə etmir. Hamı özü rahat, sərbəstdirsə, deməli uşaqlar fərdi iş işləyirlər. Bunda variantları mən artıq silirəm. Qalır burada C ilə D variantı. Deyir ki, cüt işidir, daha doğrusu fərdi işdir. Uşağın öz potensialına reallaşmasına fərdi tempi ilə şərait yaradır. Fikir verdiniz, bayaq orada dedi ki, hər kəs öz tempi ilə işləyir. Deməli, bu doğrudur. Deyir ki, fərdi işdir, lakin burada özünə inam hissi azaldır. Əksinə, özlərinə daha çox inanırlar, çünki daha çox sərbəst və fərdi işləyirlər buna görə. Verilən şəklə aid olan proseduru göstərin. Uşaqlar burada sıra ilə düzülüblər. Yəqin ki, burada ya həyətə, ya gəzintiyə harasa gedirlər. İşçi vərəqi yoxdur burada. Məşğələyə gecikməyiblər. Hər kəs gecikə bilməz birdən sıra ilə. Gəzintiyə gedən zaman, bəli, harasa gedirlər və sıra ilə gedirlər. Yeməyə hazırlıq yoxdur. Məşğələyə qoşulan zaman belə bir şey yoxdur. Böyük qrupda müəllim uşaqları 4 nəfərdən ibarət komandaya bölür. 4 nəfərdən ibarət komanda. Tapşırıq olaraq onlara qarışıq halda olan meyvə və tərəvəz şəkillərinə ayırmağa, hər komandada bir market vitrini hazırlamasını tapşırır. İş prosesində uşaqlar arasında fikir ayrılığı yaranır və bəzi uşaqlar prosesdən kənarda qalır. Müəllim bu problemi həll etmək üçün nəyə diqqət yetirməlidir? A. İş formasını dərhal dəyişib kollektivə keçməlidir. Baxın, indi bəzən ola bilər bunu doğru götürərsiniz. Deyərsiniz, qrup alınmadı, keçək kollektivə. Adi həkimə gedirsiniz, deyək ki, qolunuz ağrıyır, o yerə sağ atmamış başqa bir yerə keçmək olar? Xeyr. İndi mən görürəm ki, burada deməli, qrup işində nəsə problem var. Mən necə iş formasını dəyişə bilərəm? Deməli, orada problemi həll etməliyəm. Ona görə A getdi. Qrup daxilində rolların bölüşdürülməsi hər kəsin məsuliyyətini təmin etməli idi. Bəli, qrup işini burada effektivləşdirməlidir. Tapşırığı sadələşdirib fərdi formaya ümumiyyətlə keçirtməməlidir. Çünki yendirəm orada problem var və o həll olunmalıdır. Fikir ayrılığı olanları kənarlaşdırmaq olmaz. Bu problemi gözdən gəlməli, çünki bu qrupda işin təbii gedişatıdır, bu da yanlışdır. Bizə lazımdır ki, uyğun olmayan variant axtarıq. Baxın, burada fikirlər verilib, bunların hamısını bir-bir çıxardacaq, biri kənarda qalacaq. Təlim nəticəsi xüsusi olmalıdır, bəli, bu diferensiyallıqdır, daha doğrusu spesifiklikdir. Elə bu bir A-nı sildim. Təlim nəticəsi ölçülə bilən olmalıdır, ölçülə bilən meyar deməkdir, bu da bunu sildi. Təlim nəticəsinə çatmaq üçün vaxta ehtiyac var, vaxt varsa time'dır, bu da bunu silir.
Təlim nəticəsinə çatmaq üçün müxtəlif əşyalardan istifadə etmək lazımdır. Əşya varsa resursdur, bu da bunu sildi. Burada qaldı əlçatanlıq. Niyə görə? Çünki sadədən mürəkkəb öyrətmədi, uşaq potensialını nəzərə almadı. Əlçatanlıq buydu. 31-ci. Deyir ki, dəyərləndirmə yenə də uyğunluqdur, doğru yanlış tiplidir. Deyir, dəyərləndirmə zamanı tərbiyəçi uşağın bilmədiyini, yox, bildiyini, bacardığını ortaya çıxartmalıdır. Bəli, demişdim ki, birinci növbədə bildiyidir. Bu doğrudur, amma qarşısında yanlış yazıblar. Dəyərləndirmə uşağın fərdi öyrənmə üslubuna, ehtiyacına, inkişaf mərhələsinə həssas yanaşmağı tələb edir. Bəli, uşaqlara rəy veririk dəyərləndirmə zamanı. Yəni, həssas yanaşmalıyıq, kobud danışa bilmərik, diqqətli olmalıyıq ki, motivasiya edici olsun. Bu doğrudur və doğru olduğu üçün 2-ni götürürük. Dəyərləndirmə müəllimin tətbiq etdiyi strategiyalar səmərəliliyini görmək və lazımı gəldikdə dəyişiklik etmək. Bəli, diaqnostik dəyərləndirmə nəticəsində hətta biz çevik dəyişiklik edə bilirdik. Bu da doğru bir fikirdir. Amma qarşısında yanlış yazıb, ona görə götürmürük. Müsbət emosional şəraitdə aparılmalıdır. Uşağın özünə inam möhkəmləndirməli, mənfi hisslər yaratmamalıdır. Bəli, bu doğru bir fikirdir və doğruya doğru olduğu üçün biz 2 ilə 4-ü doğru hesab edirik. Növbəti 32-cidir. Deyir ki, verilənlərdən biri yanlışdır. 1-2 yaş qrupu üçün sadə sensor fəaliyyəti, bəli, sensor fəaliyyətlər 1-2-dədir. Məsələn, yarpaqlara toxunmaq və ya da su ilə oynamaq tövsiyə olunur, çünki burada motor bacarıqları və idrakinin inkişafını dəstəkləyir. Bu doğru bir fikirdir. 3-4 yaşda əsasən sosial oyunlar, çünki 3-4-də artıq əməkdaşlıq formalaşırdı. Uyğundur, bu fəaliyyətlər məsuliyyət hissini, əməkdaşlığı inkişaf etdirirdi, doğrudur. Düzgün planlaşdırma üçün yerinə yetirəcək təlim işlərini əvvəlcədən düzdür, əvvəlcə varsa, biz bunu əvvəlcədən planlaşdırmalıyıq. 4-5 yaş qrupunda mürəkkəb tapşırıqlar idrakin və ekoloji cəhətdən tərbiyəni gücləndirirdi. Bəli, burada artıq mürəkkəbliyi öz əksini göstərirdi. 2-3 yaşda sosial oyunlar. Baxın, 2-3 yaşda sosial oyunu olanmaz, çünki orada əməkdaşlıq yox idi. Ona görə də 2-3 yaş sosial oyunu qəbul etmirdi. Biri təhlükəli vəziyyətin yaranan zaman, daha doğrusu tərbiyəçinin təhlükə riskini azaltmasına aid deyil. Yəni, tərbiyəçi təhlükəni necə azalda bilərdi? Buna aid deyil. Gəlin baxaq. Yaşına uyğun olaraq yaxından nəzarət və qaydaları xatırlatma. Düzdür. Əvvəlcədən qayda olsa təhlükənin qarşısını müəyyən qədər alacağıq. Sonra, su ilə oynarkən gəzirik qaydasını əvvəlcədən izah edirdim. Bəli, qaydaları əvvəlcədən xatırlatmalıdır. Sonra, uşaqlar arasında məsafəni qoruyun. Bəli, bu da təhlükənin qarşısını alır. Oyun zamanı həyətdəki təhlükəni axtarmaq lazımdır. Baxın, oyun zamanı artıq təhlükə axtarırıqsa, deməli, təhlükə bizim yanımızdadır. Oyundan əvvəl ən azı biz orada təhlükəyə qarşı, yəni əvvəlcədən nə hiss etməliyik? Əvvəlcədən nəticə yönümlü olmalıyıq. Yəni, oyun zamanında artıq uşaqlarla orada oyun oynayırıq. Bu zaman təhlükəni necə tapacağıq? Bu deyil, yanlışdır. Təhlükəli yerlər haqqında uşaqlara məlumat verilməlidir. Bəli, əvvəlcədən göstərə bilərik müəyyən plakatla, şəkillə və s. Deyilir ki, verilən fikirlərdən biri səmtləşmə, fəzada səmtləşmənin hansı növünə aiddir? Tərbiyəçi uşaqlara müxtəlif şəkillər göstərir, fəza anlayışını öyrədir. Uşaqlar müxtəlif sual verir. Uşaqlar, oyuncaq qutumuz hardadır? Aysel deyir, oyuncaq qutu məndən soldadır. Məndən soldadır. Məndən varsa, deməli, burada özündən səmtləşmə olacaq. Əyani əməli təfəkkür hansı yaşa aiddir? Burada isə elə 1-3 yaşa aiddir əyani əməli. Körpə qrupa aiddir, yəni kəşf etmə dövrünə. Sonra gəldik 36-cı. Məktəbli dövrdə bədii nümunələrin qavranılması kifayət qədər mürəkkəbdir. Hər bir uşaq təsvir olunan hadisənin iştirakçısından estetik qavranılmasına mürəkkəb formaya qədər uzanan bir yol keçir. Bu məşğələ estetik qavranılmanın inkişafında müəyyən bir mərhələdir. Məqsədyönlü qavrayışın nəticəsidir. Böyüdükcə uşaqlar təhlil etməyi, müəyyən məzmunda vahid bədii formada ötürməyi, həmçinin bədii ifadə vasitələrindən fəal istifadəni öyrənirlər. Burada bədii deyirsə elə, bu bədii təfəkkür məşğələsinin olacaqdır. Sonra 37. Verilənlərdən biri ümumi təlim nəticəsi deyil. Ümumi təlim nəticəsi hara aid idi? Hansı ki, ilin sonu üçün aiddir. Yəni, ilin sonunda biz müəyyən yaşda bu ümumi təlim nəticəsinə çatmalıyıq. Birinci deyir ki, uşaqların 5 dairəsində riyazi əməliyyatları yerinə yetirməsi əşyalarla. Bəli, böyük qrupun sonunda 5 dairəsidir. Bu doğrudur. Əşyaların forma ölçüsünə və sayına görə qruplaşdırır. Bir məşğələdə biz həm forma sayı öyrənənmərik, birinin sonunda öyrənərik. Məkana zamana görə hərəkətlərin ardıcıllığını təmin etmək. Bəli, birdən həm məkanı, həm də zamanı öyrənənmərik, ən azı ilin sonunda. Üçbucaq digər fiqurlardan fərqlənir. Üçbucağı biz bir məşğələdə uşaqlara öyrədə bilərik. Bundan ötürü bir ilə ehtiyacımız yoxdur. Bir ilin sonunda artıq həndəsə fiqurlar olacaq. Ona görə də yanlışdır. Verilən fikirləri verilən komandaya uyğun şəkildə yerinə yetirir. Bəli, həqiqətən də komanda, yəni bacarığı birdən-birə ola bilməzdi. Üstəlik də fiziki hərəkət burada çox ümumidir. Hansı fiziki hərəkətdir? Ona görə də bu ilin sonu olacaqdır.
38. Deyilir ki, canlı və cansız aləmin obyektlərini insan, heyvan, quş, bitki, qum, daş, torpaq, işıq qruplaşdırır. Düzgün davranış, korumaq, mühafizə etmək, heyvan və bitkiləri qulluq etmək, qiymətləndirmək bacarığı nümayiş etdirir. Verilən az standarda uyğun gəlməyən məqsədi seçirik. Yəni, bu standarda uyğun gəlməyən bir məqsəd lazımdır. Təbiəti qorumaq haqqında danışır. Doğrudur. Çünki orada təbiətdən söhbət gedirdi. Heyvanların növünə görə fərqləndirir. Bəli, orada heyvanlara aid mövzu çıxardıb onu da etmək olar. Ailə üzvünü adlandırır. Baxın, ailə üzvünün artıq burada ailə üzvündən söhbət getmir. Ailə üzvünün ayrı bir standartı var, 2-1-1. Bu amma 2-1-4-dür. Yəni canlı və cansız aləm. Ona görə də C yanlışdır. Güllərin növünə görə fərqləndirir. Doğru. Ev quşları doğru. Bunlar hamısı canlı cansız sayılır. Ailə isə 2-1-1-dir. Mənim ailəm, mənim özüm, mənim vətənim. Burada özün əksini göstərirdim. 39. Tərbiyəçi uşaqlara canlı təbiət haqqında məşğələ keçir. Uşaq canlı aləm haqqında bilik aşılayır. Uşaq canlı və cansız aləminin fərqli cəhətlərini qeyd edir. Lakin canlı və cansız aləmə aid tapşırıqlar vermədiyi üçün uşaqlar mövzunu tam dərk eləyə bilmirlər. Baxın, tərbiyəçi uşağı öyrətdi. Yəni bilik öyrətdi. Bəs bunu bacarığa çevirmədi axı, tapşırıq vermədi. Deməli, uşağı inkişaf etdirmədi. Bilik var, bacarıq yoxdursa, inkişaf yoxdur. 40-cı. Uyğunluğu müəyyən edin. Fəaliyyət mərkəzləri üçün materiallar həm tərbiyəçi müəllim, həm valideyn, həm də uşaq tərəfindən hazırlana bilərdi. Bəli, doğru fikirdir, amma bu yanlış deyil. Biz baxmırıq birə. Fəaliyyət mərkəzləri elə yaradılmalıdır ki, orada uşaqlar kiçik qruplarla bir-birindən ünsiyyət qura bilsinlər. İstədikləri fəaliyyət mərkəzini seçə bilsinlər. Bəli, ünsiyyət qrup sosiallaşmalıdırlar. Bu da doğrudur, amma yanlış deyir. Fəaliyyət mərkəzləri bir-birindən ayrı təşkil edilir və xüsusi materiallarla təchiz olunur. Bəli, ayrıdırlar, amma bir-birlərinə yaxındılar. Bu doğrudur, doğruya doğrudur. Ona görə ki, götürürük. Mərkəzlərə qoyulan materiallar uşaq üçün əlçatan qoyulmalıdır və həmin materiallar yaradıcı və müstəqil davranmağa həvəsləndirilməlidir. Bəli, bu da doğru bir fikirdir. Qarşısına da doğru deyir deyə biz də 4-ü də götürürük. Burada da oldu 3 ilə 4. B variantı. Bu oyun zamanı bəzən təkrarlayaraq, bəzən həmin materialdan istifadə edərək fərqli fəaliyyət növünü həyata keçirib bir-birindən yanaşı. Baxın, bir-birindən yanaşıdır, amma bir-birindən əməkdaş deyil. Bir-birindən yanaşırsa elə bu paralel oyun olacaq. Sonra, bu mərhələdə uşağın imkanlarına müvafiqlik nəzərə alınmalı. Hər uşağın bacarığını həyata keçirməyə sövq etməliyik. Əgər uşağı sövq edirsə, deməli burada sövq etmək, təhrik etmək, həvəsləndirmək olacaq motivasiya mərhələsi. Gəldik 43-cü testə. 43-də isə yenə də doğru-yanlış tipli testdir. Bizə də lazımdır doğru, yəni uyğun olanlar. Uyğunluq istəyir bizdən. Deməli, fasilitasiya qrupda diskursiyanın təşkili, fəallaşdırması və səmərəli yönətmə prosesidir. Bu, yanlış bir, daha doğrusu doğru bir fikirdir, amma qarşısında yanlış yazmışdı deyə biz bunu doğru kimi götürməyəcəyik. Yəni, uyğun kimi götürmürük. Növbəti, deyir ki, şəxsiyyət yönümlü təlim prosesi əsasında fərdiliyin tanınması, hər bir insanın orijinallığı, dəyəri, onun hər şeydən bir şəxsiyyət kimi inkişafı və özünü təkrar olunmaz subyektiv təcrübəsində dayanan təlimdir. Bəli, bu doğru bir fikirdir və qarşısına da doğru yazıblar deyə biz bunu doğru kimi götürürük. Təlimin məzmunu uşağın şəxsiyyətinin formalaşmasına yönəldilmiş bacarıqlar şəklində ifadə olunan təlim nəticələrinin məcmusudur. Bəli, bu da doğru bir fikirdir və bu da doğru olduğu üçün biz 2-ni də 3-ü də götürürük. Sonra baxırıq 4-ə. Təlim nəticəsi müəyyən bir mərhələdə mənimsənilməsi nəzərdə tutulan əvvəlcədən müəyyənləşdirilmiş təlim nailiyyətidir. Təlim nailiyyətinin konkret bir səviyyəsidir. Bəli, əvvəlcədən biz bunu müəyyənləşdiririk və əvvəlcədən biz buna çatırıq. Bu doğru bir fikirdir, amma qarşısında yanlış yazmışdı. Ona görə biz 4-ə baxmadıq. Təhsildə inteqrasiya təlim prosesində istifadə olunan forma, metod, üsulunu seçməkdir. Bu təlim strategiyasıdır. Bu inteqrasiya deyil, inteqrasiya əlaqələndirməkdir. Bu yanlışdır. Yanlışa yanlışdır deyə biz 5-i də götürürük. Sonra resurs məzmun standartının reallaşmasında istifadə olunan təlim vasitəsidir. Bəli, bu doğru bir fikirdir, amma qarşısında yanlış demişdi. Ona görə biz bunu da götürmədik. Burada oldu bizim variantımız 2, 3, 5. D variantı. Baxırıq 44-də. Verilən fikir hansı yaş qrupuna aiddir? Bu qrupda aplikasiya zamanı uşağın hazırlayacaqlarının keyfiyyətin xarakteri xüsusiyyətdir. Xarakter varsa artıq bu mürəkkəbdir. Baxıb kənardan görünüşü demək çox asandır. Amma onun xarakterini dərk etmək, qavramaq çətindir. Xarakteri xüsusiyyət məktəbi hazırlıqda olur. Yəni 5-6 yaş. Origami haqqında deyilən fikirlərdən biri doğru deyil. Origami bəli ağ kağız incəsənəti adlanır. Həndəsi fiqurlarda öyrətməyə kömək edir. Origami belə yadınızda saxlaya bilərsiniz. O qaydası orta qrupda əsası qoyulur. Burada isə böyük qrupda yazmışlar. Ona görə C yanlışdır. Qayçıdan istifadə olunmur. Bəli, olunmur. Quraşdırma fəaliyyətinə aiddir. Bəli, aiddir. Burada C oldu. Növbəti 46-cı testimiz. Deyilir ki, Venn diaqramına əsasən uyğunluğu müəyyən edin.
Həm cütlərlə iş forması var burada, həm də qruplarla iş forması var. Biz bunu uyğunlaşdırmalıyıq. Uşaq müstəqil şəkildə fikrini bildirir. Müstəqil şəkildə fikir bildirmək aiddir qrup işinə. Çünki qrup daxilində rahat şəkildə öz fikirlərini bildirə bilirlər. Uşaqları rəğbətləndirmək üçün istifadə olunur. Bəli, o sevimli yoldaşından əyləşməyə icazə verilir. Cütdə olur. Biri birinə rəy verir, biri birinə varsa deməli cütdür. Mənfi tərəfi kimin nə qədər töhfə verdiyini bilə bilmirik. Qrup daxilində bilə bilmirəm ki, kim nə qədər töhfə verdi. Bu da aiddir qrupa. Deməli, 1-ə oldu B ilə C, 2-yə də A ilə D. B variantı 46-da doğru variant hesab olunur. Növbəti keçirik 47-ci testdən. Deyir ki, cədvələ əsasən uyğunluğu müəyyən edin. Deməli, yenə də doğruda doğrular, yanlışda da bizə yanlışlar lazımdır. Riyaziyyat məşğələsi kiçik qrupda sensor tərbiyə məşğələsi kimi keçilir. Bəli, kiçik qruplarda sadə riyazi anlayışları öyrətmək üçün sensor tərbiyə keçilir. Uşaqlara 1-2 rəqəm öyrədilir, kiçik qruplarda uşaqlara rəqəmlər öyrədilmir. Bu yanlışdır. Tədqiqat alətlərini fərqləndirmək böyük qrup riyaziyyat məşğələsi zamanı öyrədilir. Bəli, alətləri fərqləndirirsə böyük qrupa aiddir. Riyaziyyat məşğələsi zamanı uşaqlar məsələni nağıl kimi qavrayırlar. Əksinə, məsələni nağıldan fərqləndirməlidirlər. Çünki nağılı dinləyirlər, amma məsələdə artıq həll etmək lazımdır. Bu yanlışdır. Riyaziyyat məşğələsində birinci uşaqlar çoxluqdan əvvəlki dövr, yəni ədəddən əvvəlki dövrü öyrənirlər. Bu da doğru bir fikir idi. Doğruda doğru 2-dir, yanlışda da yanlış 3-dür. Bizə də lazımdır 2 və 3, yəni B variantı. Deyir ki, verilən fikir dəyərləndirmə hansı metoduna aiddir? Baxın, müəllimlər növ demir, metod deyir. Metod dediyi üçün A-nı silirəm, B-ni silirəm. Çünki bunlar növdür. İndi oxuyuram fikri. Tərbiyəçi uşaqlara ev quraq oyunu oynayır. Uşaqlardan müxtəlif evlər quraşdırır. Tərbiyəçi uşaqlardan soruşur. Bu evi necə hazırladınız? Hansı materiallardan istifadə etdiniz? Bu zaman tərbiyəçi hansı dəyərləndirmə metodundan istifadə edir? Baxın, evi necə hazırladınız? Yəni oyun haqqında sual verirəm. Burada söhbət gedir deməli. Söhbət varsa ya müsahibədə ya da şifahi sorğudur. Amma müsahibədə özü haqqındaydı, şifahi sorğuda oyun haqqındaydı. Deməli, burada elə şifahi sorğu doğru variant olacaq. Deyir ki, verilənlərdən biri scaffoldingdir. Yəni, scaffolding müvəqqəti körpüdür, köməkdir, dəstəkdir. Nağıldakı çətin sözü seçir, özü seçir. Uşaqlara kömək eləmədi ki. Uşağın sərbəst işləməsini istəyir. Uşaq sərbəst işləyirsə, onun köməyi olmadı ki. Məşğələdən sonra meyyar üzrə dəyərləndirir. Bəli, meyyar üzrə dəyərləndirib ona bir istiqamət verirəm, bir kömək edirəm, bir yol göstərirəm. C doğrudur. Cavabı birbaşa izah edir. Yol göstərmədim ki. Bütün iş formasını özü seçir. Uşağın marağı nəzərə almadı axı. Deməli, elə burada C variantı yanlış idi. Uşaq təbiət materialları quraşdırma fəaliyyəti yerinə yetirməsi verilən fikir hansı yaş qrupuna uyğun fikirdir? Biz demişdik ki, təbiət materiallarla quraşdırma aiddir orta qrupa. Deməli, biz burada elə fikir tapmalıyıq ki, orta qrupda olsun. Blok vasitəsi, blok birinci kirpələr qrupunda da olmaz. Origami elə o qaydasıdır, B variantı doğru olacaq. Bəzi müəllimlər ola bilər bunu bir dənə səhv başa düşsün ki, təbiət materialına aid olan seçin. Xeyr, onun uyğun olduğu yaş axtarsınız. Ona görə də origami də orta qrupdadır, təbiət materialı da orta qrupdadır. Yəni, bir-birindən ayrı bir şeylərdir. Amma biz yaşa uyğun olaraq bunları götürdük. Hərəkətliyin əsası qoyulması, quraşdırma zamanı hərəkətlik böyük qrupdadır. İşə diqqətlə yanaşırlar məktəbə hazırlıqda. Əməli fəaliyyət sona çatdırmırlar. Əksinə bu körpələr qrupunda olurdu. Növbəti. 51-ci deyir ki, pedaqoji yanaşmanın əsasında kognitiv konstruktiv öyrənmə nəzəriyyəsi, yəni Piaget'in nəzəriyyəsi dayanır. Bu da aiddir Montessori'yə. Montessori Piaget'in fikirlərini təsdiqlərdi. Müəllim dostluq nədir mövzusunda məşğələ keçir. Müəllim deyir, uşaqlar sizcə dost həmişə istədiyimizi etməlidir. Uşaqlardan biri deyir ki, dost həmişə mənim istədiyimi etməlidir. Digər uşaqsa bundan razılaşmır. Deyir ki, dost bəzən yox da deyə bilər. Baxın, uşaqlar bir-birindən razılaşmır burada. Qrupda fikir ayrılığı yaranır. Sonda isə uşağın birinin fikri təsdiqlənir. Deməli, burada bir müzakirə gedir. Uşaq biri deyir, o biri razılaşmır, o biri deyir, bu razılaşmır. Ən sonda doğru qərar qəbul olunursa elə burada müzakirə gedirdi. Tərbiyəçi məşğələyə uşağın valideyni iştirak etməyi dəvət edir, lakin valideyn çox məşğul olduğunu bildirir. Bu halda da ən doğru yanaşma hansıdır? Valideyni məcbur etmək olmazdı. Uşağı valideynin əvəzinə hazırlamaq bu da qəti olmaz. Valideynin üzərinə şikayət etmək bu da olmaz. Valideynə xəbərdarlıq məktubu bu da olmaz. Ən alternativ və ən doğrunu axtarmalıyıq. Valideynin imkanına uyğun alternativ əməkdaşlıq forması təklif edə bilərik. E variantı. 54-cü. Uyğunluğu müəyyən edin, yenə də doğru, yanlışdır, doğru da doğru, yanlışda da yanlışları axtarırıq. Deyir ki, proqram üzrə hər qrupda bədii təfəkkür, bədii əsərlərin daşına həftədə bir məşğələ həsr olunur. Bəli, bədii təfəkkür həftədə bir dəfə keçirilən məşğələdir, bu doğrudur. Bu məşğələni planlaşdırarkən tarixi gün, bayram, ilin, fəsli nəzərə alınır. Bəli, perspektiv planda ümumiyyətlə biz bunları nəzərə alırıq, istər bədii təfəkkür olsun, istər digərləri nəzərə alırıq.
Burada müəllim kitab oxuyur, ya əzbərdən şeir söylür, ya da maraqlı hekayə, nağıl danışır. Bəli, təfəkkürdə bu olurdu. Məşğələdən əvvəl tərbiyəçi lazım olan bütün yəni vəsaitləri hazırlayır və intonasiya təhlil aparır və düzdür. Bu da doğru bir variant idi. Bizə də 4 fikir doğrudur, amma yanlışın altında yanlış olmadığı üçün 3-dən 4-ə baxmayıb 1-dən 2-ni götürürük. Aha, verilən fikirlərdən biri məktəbə qədər təhsil anlayışına aiddir. Bizə lazımdır ki, təhsilə aid olsun. Deyir ki, ümumiyyətlə mən bunu belə istədiyim ki, bunlar çox uzundular və yadda saxlamaq çox çətindir. Bilik, bacarıq sözü görürsünüzsə, bu təhsil olacaq. Bilik, bacarıq sözünün yanında motivasiya görürsünüzsə, bu təlim olacaq. Ona görə də elə burada baxın, bilik, bacarıq, vərdişlərin mənimsənilməsi. Burada da D variantında motivasiya sözü var, həm də yenə bilik, bacarıq, vərdiş var. Deməli, D məktəbə qədər təlimdir. Y-də isə bilik, bacarıq, vərdiş olduğu üçün elə bu olacaq məktəbə qədər təhsil anlayışı. Bizə də lazım idi məktəbə qədər təhsil. Burada da sizlər üçün açar sözləri vurğuladım. Onları da qeyd edərək əlavə şəkildə öyrənə bilərsiniz. Sonra deyir ki, tərbiyəçi uşaqlara boş kağız və boya verir. Uşaq əvvəlcə göy və torpaq üçün rəng seçir. Sonra öz təsəvvürlərində olan fantastik heyvanlar əlavə edir. Qanadlı pişik, uçan balıq, kiçik əjdaha. Bu rəsm boyunca deyir, bu pişik uça bilir, amma balıq suda qalır. Əjdaha isə göydə uçur. Rəsm tamamladıqdan sonra hekayəsini danışır. Pişik əjdaha ilə dost olub, balığa xilas edirlər. Verilən təfəkkürün hansı növünə aiddir? Baxın, təsəvvüründə yaradır, obrazı yaradır, xəyali cəhətdən yaratmaq varsa, elə yəni obrazlı təfəkkür olacaq. Verilənlərdən biri refleksiv sualdır. Refleksiv sual uşağın özü ilə bağlı, öz daxili aləmini kəşf edən və tənqidi yanaşmağı təmin edən sualdır. Deyir ki, bugünkü fəaliyyətdə sən nəyi xatırlatdı? Yəni, bunu düşünməlidir. Bu şəkil çəkərkən nədən zövq aldın? Bu da refleksivdir. Oyunu udsanda sən nə üçün, sən özünü necə sakitləşdirirsən özü ilə bağlı? Bu şəkildə hansını sən çəkdin? Bunu mən çəkdim. Sadə sualdır. Bu artıq möhkəmləndirmə oldu. Yəni, belə bir refleksiv sual yoxdur. Öz uğurlarına baxanda səni ən çox qürurlandıran nədir? Bu da refleksiv sual idi. Burada D-ni götürdük. 58-ci deyir ki, uyğunluğu müəyyən edin, doğru və yanlış baxırıq. Tərbiyəçi təlim nəticəsinə çatması üçün iş üsulu və ya formanı müəyyənləşdirməlidir. Deməli, bəli, iş üsulunu, formasını müəyyənləşdirməlidir. Çünki mən məqsədə çatmaq istəyirəmsə, bir yola ehtiyacım, körpüyə ehtiyacım var, dəstəyə ehtiyacım var, metoda ehtiyacım var. Bu da iş üsulum, iş formamdır. Bu doğrudur. Təlim nəticəsi uşağın qiymətlənməsini təmin etmək üçün müəyyənləşir. Təlim nəticəsi nə meyar çıxır, amma təlim nəticəsi yazanda mənim məqsədim qiymətləndirmək deyil ki, bu yanlışdır. Sonra az standart gündəlik təlim nəticəsi deyil, uşağın bilik bacarıqlarına qoyulan tələbdir. Az standart əsasən təlim nəticələri burada müəyyənləşirdi. Ona görə bu burada yanlış olaraq götürürük. Cari planlaşdırma məşğələnin gündəlik təlim nəticələrinin əvvəlcədən müəyyənləşməsidir. Bəli, caridə biz əvvəlcədən müəyyənləşdiririk. Bu da doğru idi. Deməli, burada biz götürürük. Doğruda doğru 1, yanlışda 3. Yanlış idi, ona görə C variantını götürdük. 59. Məktəbdə təhsildə təhsil verənin vəzifəsi sırasında verilənməz. Təhsil verənin vəzifəsi, yəni dövlətin bizdən alacağı. Bunu etməyə məcburuq və bunu verməliyik. İxtisasımızı artırıb peşəkarlıq səviyyəmizi yüksəldib sertifikasiyadan keçməliyik. Bəli, bu bizim vəzifəmizdir. Dövlətin təhsil standartına uyğun təhsilçilərə zəruri bilik, bacarıq aşılamalıyıq. Bəli, bu da bizim vəzifəmizdir. Uşaqların şərəf və ləyaqətinə hörmət etmək, bəli, bunu da etməliyik. Təhlükəsiz, normal şəraitlə təmin olmaq bu bizim hüququmuzdur. Yəni bizim alacağımızdır. İldə bir dəfə də tibbi müayinədən keçməliyik. Bəli, bu da doğrudur. Və sonuncu 60-cı testdir. Uyğunluğu müəyyən edin. Qiymətləndirmə meyarlarının olması, qarşılıqlı və özünə qiymətləndirmən olması. Ümumiyyətlə meyarlar varsa, deməli burada söhbət gedir şəxsi inkişafı izləmə dəyərləndirməsindən. Elə açar sözdür. Testimiz bu qədər müəllimlər. Növbəti dəfədə yeni sınaqlarımız olacaq. Ona görə də sınaq qrupunda qalın. Bu tipli sınaqlar olduqda yenə də sizlərlə bölüşəcəm. Uğurlar.